Yaşad Fondu şəhidlərin ailə üzvləri və müharibə əlillərinin ehtiyaclarının qarşılanması üzrə işləri davam etdirir. Bu çərçivədə Novruz sovqatı çatdırılıb. Ərzaq məhsulları, bayram azuqələrinin olduğu 6800 ədəd sovqat qutusu ailələrə təhvil verilib. Martın 8-dən etibarən 3300-dən çox şəhidin valideynləri, həyat yoldaşları və övladları nəzərə alınmaqla 4031 evə və 2700-dən çox müharibə əlilinə Novruz sovqatı çatdırılıb.